1941-1945-ci illər müharibəsində Azərbaycan cəbhəyə təkcə nefti ilə deyil, həm də canlı qüvvəsi ilə dəstək olub. Azərbaycanın elə kəndi, elə şəhəri yoxdur ki, orada yaşayan yaşlı nəsil bu müharibədə iştirak etməsin. Həmin o insanların davamçılarıdır ki, bu dəfə 44 günlük vətən müharibəsində də öz gücünü göstərdi. İndi sizə eyni nəslin 3 müharibə görmüş baba, oğlu və nəvəsindən danışacağıq. Baba, oğlu və nəvə. 3 müharibə görən bir nəsil. Rəhimovlar ailəsi Goranboy rayonunun Ucqar Dağ kəndi olan Todanda yaşayır. Ailənin babası Rəhimov Mustafa Nəsiboğlu Stalinqrad uğrunda gedən döyüşlərdə iştirak edib. Özü sağ qayıtsa da onunla bərabər cəbhəyə yollanan qardaşları itkin düşüb. Orada döyüşüb sonra qayıdıb gəlmişdi. Mən yəni balaca vaxtlarında olmuşam, rəhmətə gedib burada sonradan. Onun 9 uşağı olub. 5 oğlan, 4 qız olubdu. Oğlanın birisi mənim atam oğlu ilə. Talih elə gətirib ki, Rəhimovlar ailəsinin nümayəndələri Qarabağ savaşında iştirak ediblər. Ailənin oğlanları Bakir və Vəkil savaşa qatılıblar. Talihlər təkrarlanır. Bakir müharibədən sağ qayıtsa da, qardaşı Vəkil itkin düşür. 89-dan 94-də kimi döyüşdə oldum. Ağdərə tərəfdə, nə bilim, Gülüstan, buralarda belə. Sonradan top atırdım, ilə topda oldum. Ondan sonra ilə 92-ci ildə mənim qardaşım da oradan oxuyub gəlmişdi, kapitan idi. O da itkin düşdü ilə 92-ci ildə. Sonra da şəhidliyə adı verdilər. Müharibənin odalovunun nə olduğunu yaxşı bilən Rəhimovlar ailəsinin daha bir nümayəndəsi. Bakirin oğlu 25 yaşlı Əziz isə 2-ci Qarabağ müharibəsində könüllü olaraq cəbhəyə yollanır. Könüllü olaraq müharibəyə getdik. Əvvəlləri təlimdə olduq. Sonradan Talışçı Qovşan istiqamətində müharibədə iştirak elədik. Çətindir, çox çətindir müharibə. Amma borcumuz eləməliydik. Biz elə məsələn kim eləməliydik ki bunu? Ailə kiçik dövlətdir. Rəhimovlar ailəsinin timsalında bütöv Azərbaycan xalqının hər üç müharibədə apardıqları mücadilənin nümunəsini gördük. 44 günlük Qarabağ savaşı isə bütün bu müharibələrin möhürünü vurdu. Ayfər Nizaməddin qızı, Tahirə Tağıyeva, Ramin Mehdi, İTV Xəbər.